Özəl dermatoloji və kosmetoloji xidmətlər göstərmək istəyirsiniz? Bunun üçün lisenziya almalısınız. Lisenziyanın alınması üçün Lisenziya.gov.az portalı, Asan Xidmət və ya KOB evləri vasitəsilə İqtisadiyyat Nazirliyinə ərizə ilə müraciət etməlisiniz. Ərizəyə bunlar əlavə olunur: Fəaliyyət göstərilməsi nəzərdə tutulan obyektlərdən hər biri üzərində mülkiyyət, istifadə və ya icarə hüququnuzu təsdiq edən sənədin surəti, hüquqi şəxslərin dövlət reyestrindən çıxarışının surəti, vergi ödəyicisi kimi uçota alınmanız haqqında şəhadətnamənin surəti, tibb fəaliyyəti üçün nəzərdə tutulan avadanlıqların normativ texniki tələblərə uyğun olması barədə təsdiq edici sənəd, həkimlər üçün 5 ildən, orta tibb işçiləri üçün 3 ildən az olmayan iş stajına malik olmanızı təsdiq edən sənədin surəti, 5 il müddətində praktik tibb və ya əczaçılıqla məşğul olmaq hüququnuzu təsdiq edən şəhadətnamənin surəti. Bu fəaliyyət üzrə 2250 manat dövlət rüsumu ödəməlisiniz. Fəaliyyətinizi rayon yerində həyata keçirdikdə rüsumun tam yarısını ödəməli olacaqsınız. Biznesiniz uğurlu olsun.